Bakı Üniversitesi'nin efirinde farklı bakış verilişi. Verilişte seslenen fikirlere göre Bakı Üniversitesi kanalı məsuliyyət daşımır. Bugünkü konağımız Açıq Cəmiyyət Partiyası Ali Məclisinin sədri Zəminə xanım Dünyamalıyevadır. Zəminə xanım, birincisi hoş gəlmişsiniz. Biz şadırız sizi burada görməyimizə. Həqiqi şadırıq abi. Teşekkür ederim. Səmimiyyətlə danışıram. Zəminə xanım, birinci ilkin qısa bir söz nə istəyərdim? Partiyanın özündə olan hazırki vəziyyət. Yəni Açıq Cəmiyyət Partiyası özünə çox diqqət çəkən partiyalardan biridir. Həm də belə deyək ki, yeni yaranmış partiya kimi. Düzdür, orada olan üzvlər, orada olan insanlar siyasətdə yeni deyirlər, amma partiya özü yeni yayılmış kimi belə tanınır. Partiyanın lideri sözsüz ki, siyasi aləmdə özünə görə ağır çəkisi olan, dünya miqyasında geniş tanınan, mən Rəsul Quliyevdən danışıram, Rəsul müəllimdir. Amma ümumiyyətlə, indi hal-hazırda partiyanın özündə olan vəziyyət necədir? Partiya necə inkişaf edir? Hansı çətinliklər var? Təşəkkür edirəm dəvətiniz üçün də, sualınız üçün də. İlk öncə onu qeyd edim ki, partiya yəni yeri yaranmayırdı. Yəni ayrılması haradasa Rəsul Quliyevin bəli, elektoratının deyək ki, ADP-dən AKP-yə keçməsidir. Yəni partiya 2007-ci ildə aprelində yaranıbdı, təsis olunubdu. Sadəcə olaraq cəmiyyətdə gedən müəyyən müddət bir ara o sükut, sakitlik, mən deyərdim ki, hətta o durğunluq, mən bu cür daha ifadə edə bilərəm. Həmin dövr, yəni bütün cəmiyyətdə olan o durğunluq Açıq Cəmiyyət Partiyasına da öz sözləsində gelmişdi, bəli, sirayət eləmişdi. Sadəcə olaraq 2012-ci ilin may ayından demək olar ki, partiya yenidən fəaliyyətini gücləndirməyə başladı. Və qısa müddət ərzində mən deyərdim ki, partiya yəni gözlənilən səviyyədə olmasa da ona yaxın bir vəziyyətdə toparlanıb, yəni özünü təsdiq elədi. Yəni bu sevindirici bir haldır. Və bunu mən belə daha açıq fikrimlə söyləyə bilərəm ki, yəni toparlandı deyəndə mən nəyə nəzərdə tuturam. Rəsul Quliyevin elektoratı bilirsiniz, Respublikada, Azərbaycanda çoxdur. Hətta Azərbaycandan kənarlıqda da çoxdur. Ancaq yəni o müəyyən qədər ki, partiyanın, o cəmiyyətin durğunluğu oldu. Onda insanlar istər-istəməz, yəni xaricə gedənlər oldu. Burada başqa partiyada, məsələn ADP-dən ayrıldı, ACP orada bir hissəsi qaldı. Və yaxud da ki, deyək ki, siyasətdən biraz uzaqlaşanlar olmuşdu. Ancaq bu müddət ərzində demək olar ki, həmin elektorat üstə gəldə yeni üzvlər. Mən deyərdim ki, bu il, 2013-cü ildə seçki ilində yəni bir partiya olaraq önə çıxmaq imkanı qazandı. Mən bilirəm ki, Sürəddin Bey, yəni partiyanın sədri, qarşısına çox böyük planlar qoymuşdu. Yəni ki, partiyanın elə bir o reanimiyyəsi deyirlər də, yəni yenidən qurulmağı onun yenidən. Haradasa bu planlara nail olmaq olubmu, haradasa, necə deyim, yəni, elə bilirəm ki, axırıncı cümləm sualınıza bütünlüklə cavab oldu. Yəni, partiyanın yenidən qurulması deməzdim mən ona. Partiya, bayaq ifadə elədiyim kimi, qarşısına məqsəd qoydu ki, toparlanıb 2013-cü il seçkisində partiya olaraq önə çıxmalıdır. Və bunu da hesab edirəm ki, müəyyən qədər... Öz gücünü göstərir. Bəli, müəyyən qədər partiya toparlanıbdır, bacarıbdır. Hesab edirəm qalan bu bir neçə ay müddətində də yəni ciddi hazırlıqlar, ciddi çalışmalar olduğu üçün hesab edirəm ki, nəticə istədiyinizi alacaq. Zəminə xanım, partiyaya mən açıq deyərdim, yəni burada açıqla danışmaq lazımdır. Obri partiyalara nisbətən
məhz bu partiya, Açıq Zəmiyyət Partiyasına təpkilər, təzyiqlər biraz çoxdur. Belə deyil də, biraz çoxdur. Yəni, bu ofis məsələsi ilə də bir arada var idi belə şeylər. Hal-hazırda vəziyyət necədir? Yox, bilirsiniz. Məsələ burasındadır ki, mən istər Açıq Cəmiyyət Partiyası olsun, istər digər partiyalar olsun. Yəni, bu hansısa bir partiyanın problemi deyil. Ya ona çox təzyiq olsun, ya az təzyiq olsun. Bugün bir partiya təzyiq olur, sabah ona betərir, o bir partiya olur. Yəni, bu cəmiyyətin problemi. Cəmiyyətin, ümumi Azərbaycan cəmiyyətində olan bu problemlər, haradasa o partiyalarda, deyək ki, məsələn, başqa zümrələrə bölünən problemlər, o törəmə problemlərdir. Əsas bizim, yəni vətəndaş olaraq, dövlət olaraq, cəmiyyət olaraq bizim problemimiz, yəni böyük bir problemimiz var ki, o bizim Azərbaycan cəmiyyətinin problemidir. Həmin cəmiyyətin içərisində iqtidar nümayəndələr də gedir, bir tərəflər də gedir, müxalifət nümayəndələr. Siz elə bilirsiniz ki, bugün təkcə müxalifətin hüquqları pozulur Azərbaycan. Xeyr. Əslən. Müxalifətdən də çox adi cəmalı. Bəli. Bir tərəflərin, hansı ki, heç o siyasi partiyanın nə olduğunu bilmir. Ümumiyyətlə siyasətə qarışmayan adamlar, adi vətəndaş. Bəli, digər tərəfdən bu dəqiqə hakimiyyətdə olanların da hüquqları pozulur. Ancaq fərq ondadır ki, onların hüquqlarının pozulması ilə müxalifat nümayəndələrinin, deyək ki, bir tərəflərin hüquqlarının pozulmasının arasında fərq var. Sadəcə olaraq o fərq ayrılır onlara. Amma belə gəldikdə, yəni o cəmiyyətdə olan Azərbaycan qanunlarının işləməməsi, Azərbaycanda şahın qanun rolunda oynaması, yəni bütün vətəndaşların hüquqlarının pozulması deməkdir. Hər bir ölkədə qanun şah olduğu kimi bizdə də el olmalıdır. Təəssüf ki, təəssüf. Bizdə əksinə. Bəli, şah qanun rolundadır. Yəni bütün o problemlər də oradan törənir, oradan yaranır. Xalqın, mən deyərdim ki, mütəliyi biraz belə yumuşaq desək, öz fəaliyyətinə laqeyd etdiyi, belə deyək, yoxsa necə bunu açıqlamalı? Bilirsiniz, məsələ burasındadır ki, yəni bu ümumi bir hal alıbdır, yəni olan problemi bir göbut misal var, ancaq siz deyən kimi açıq, yəni bu həyatı ki biz yaşayırız, ondan da böyük problemimiz, bizə ondan da böyük təhqir yoxdur ki, bu cəmiyyət biz qəbul edib yaşayırıq. O, bir misal var, deyir, yer bərk olanda öküz-öküzdən görür. Bilirsiniz, bu dəqiqə nə olsa, hər kəsin gücü çatmadığı problemin həllinə ki, gücü çatmır, onda deyir ki, xalq belədir, xalq elədir. Xalq yaranmışdan tarixlər boyu Azərbaycan xalqı öz sözünü demiş xalqdır. Mən deyir, ona görə. Bəli, zamanı gəldikcə, hər zaman bu xalq lazım olan məqamda birləşməyi də bacarıbdır. Yumruğu bir yerə vurmağı da bacarıbdır, yeri gəlsə inqilabı da bacarıbdır, dövlət qurmağı da bacarıbdır, hər şey bacarıbdır. Haqqın hüquqların tələb edilməyi bacarıbdır. Ancaq məsələ burasındadır ki, bizim o həmin müsbət mənada bizə işlənir, həm mənfi mənada. Yəni biz səbirli xalqıq. Biz istəyirik ki, haradasa problem varsa səlahiyyətli adamlar o problemləri düzəltsinlər. Heç olmasa hər kəs bir özünün harada olduğunu dərk eləsin, kim olduğunu dərk eləsin və yaxud da hansı səlahiyyətin daşıyıcısı olduğunu dərk eləsin. Təəssüf ki, bunu bilməyəndə, bunu bizdə çox məmurlar bilmədiyi üçün, onda xalq ayağa qalxır öz sözünü deyir. Yəni, mən istəməzdim, arzulamazdım ki, xalq o şəkildə birləşsin, o şəkildə ayağa qalxsın. Amma nə yazık ki, zaman-zaman xalqı buna məhkum edirlər. Yəni, zorən deyirlər ki, sən qalxmalısan, bir dəfəlik nöqtəni qoymalısan. Bax, yəni, o nöqtəyə nəzərdə mən hesab edirəm ki, xalqımız qeyd elədiyim kimi səbirli xalqdır, amma səbrin də sonu bitəndə o daha faciəlidir. Ya azad ol, ya tamam yan Azərbaycan. Buna gedir. Ona gedir, o da yəni haradasa nə xalqa xeyir verir, nə dövrə verir. Faciə də o qan təşkil. Yəni, demək istəyirəm ki, səbir tükənəndə ki, o nöqtə qoyulur, o faciə ilə nəticələr. Yəni, bunu mənə elə gəlir ki, heç birimiz arzulamadır. Buna arzulamadır. Nə Azərbaycan xalqına, nə Azərbaycan dövlətinə. Amma bu yaşayışı da xalqımıza arzulayırıqmı? Şəxsən məncə. Təbii ki, nəinki arzulamırıq, onun üçün mücadilə edirik, mübarizə aparırıq. Və mən inanıram ki, o mübarizənin də sonu olacaqdır. Yəni, mübarizədə xalq qalib gələcəkdir. Yəni, heç vaxt tarixlər boyu mümkün olmur ki, mübarizə aparasan, haqlı mübarizə.
aparırsan o nəticəsiz qalsın. Yəni o prizmadan baxanda mən inanıram ki 20 illik bu mübarizənin də bir sonu olacaqdır. Bu xalq istədiyinin nail olacaq. Zəhmət hanım mən üzr istəyirəm bu saldıram söhbət amma bir şey də deyim ki biz deyirik ki bunun sonu faciə ilə nəticələnəcək. Bunu başa düşürük. Yəni bunu əqdə olan hər bir kəs başa düşür ki xalq ayağa qalxdı. Əgər burada bu problemlər idarə olunmur, çıxır və bunun sonu doğrudan da ağır təzadda, ağır fəsadlarla, bu faciə bir sözlə. Amma bir şey var ki, bu 20 ildə də bu faciələr baş verir axı. Həbs olunan insanlar, sınan taliyələr, öldürülən insanlar, Bunların yani, hamısını... Biz onu ümumiləşdirdik və mənim cavabım belə oldu ki, bəli, Azərbaycanda hər cürə haqsızlıq, qanunsuzluq, insan haqlarının pozulması var. Bütün bunların hamısı cəmiyyətin anormal olmasından irəli gəlir. Cəmiyyətin. Bu cəmiyyəti də formalaşdıran hakimiyyətdir və bu hakimiyyətin bu cəmiyyəti düzəltməsi üçün də biz mübarizə aparırıq. Xalq olaraq, yəni müəyyən təbii ki, aktivlərdən söhbət gedir. Lazım gələndə o pasiv mövqe tutulanlar da qoşulacaqdır. Yəni təbii ki, heç kəs istəmir, təkrar edirəm fikrimi, sizin sualınız məni məcbur edir ki... Bəli, mən elə istəyirəm, təkrar edirsiniz ki, aydınlaşsın, bu baxanlar bir də. Məsələ burasındadır ki, yəni heç bir xalq yaşadığı dövlətin, yaşadığı cəmiyyətin, deyək ki, acınacaqlı olmasını da istəmir. Orada xaos yaranmasını da istəmir, inqilab olmasını da istəmir. Xalq dinç, azad, qanun keşiyində durmaq istəyir və qanunla həyatını yaşamaq istəyir. Qanun nə üçün qəbul olunur? Konstitusiya nədən ötəridir? Ona görə ki, Allah verən haqqı, hüququ bir daha insanlara konstitusiyon hüquq da üstə gəlsin ki, hər kəs öz hüququnu, yaşam tərzini bilsin. Bu konstitusiya hüququnu verib əgər, buradan kağız üzərində yazıb, Milli Məclis olaraq qərar qəbul edib, sonra da o qanunu, təsbit olunmuş qanunu icra etməyəsinsə, verdiyin qanunu insanlardan alacaqsansa, bərbaşlar heç olur, nə konstitusiya yazılsın, nə qanun qəbul olunsun, elə anarkiya olsun, hərkəlidir. Yəni bu nöqteyi nəzərdən bizim də tələbimiz ondan ibarətdir ki, Azərbaycan qanunu yazılıbdır, o konstitusiya ilə də insan haqları kifayət qədər orada həllini təsbit olunubdur. Belə olan halda o qanunun aliliyini bizdən tələb etdikləri kimi sadə vətəndaşdan, məmurlar da o qanunun aliliyini gözləməlidir, ona əməl eləməlidir. Elə iki növbədə məmurlar gözləməlidir. Prezident başda olmaqla bütün məmurlar, bütün dövlət adamları və Milli Məclisdə o qanunu qəbul edən deputatlara qədər. Hansı ki, çox təəssüflər olsun ki, bugün həmin qanunları pozan deputatları, qanunu qəbul etmiş deputatlardır, məmurlardır, öz başınalıq edən hamısı bunlardır, rüşvət alan bunlardır. Cəmiyyət niyə bugünə düşübdür? Cəmiyyət həmin qanunun pozulması nəticəsində gəlib belə anarxiya vəziyyətinə düşübdür. Yəni, bugün haradasa deyək ki, sadə vətəndaş, sadə bir qanun pozulması eləyirsə, mütləq ona haradasa 3 ildən 5 ilə, 6 ildən 12 ilə iş yəni kəsir. Amma bu böyük məmurların, balinaların bəs bu qanunları tapdıb keçməsi, Azərbaycan dövlətçiliyinə, Azərbaycan qanunsuzluğuna, qanununa bu qədər hörmətsiz yanaşması, bu qədər bu qanunun əleyhinə getməsi, cəmiyyət qarşısında onu kövürcəsə pozması və bunun qarşısını kim alacaqdır? Ona görə də, yəni istər istəməz bayaq mən qeyd elədiyim kimi, xalq məhkum olur ki, artıq qalsın ayağa desin ki, bəs. Görürsünüz, mən söhbətimizin bu hissəsinin bir balaca bir açılımla ilə sonlamaq istəyirəm. Bir neçə müddət bundan qabaq, bir il yarım bundan qabaq Prezident İlham Əliyev Avronyus telekanalına müsahibə verirdi. Orada müxbir xanım soruşur ondan ki, orada rus dilində soruşur. Вы частным себя королем мечтаете? Я не так же себе лицо, что сюз özünüzü kral hesab eləmirsiniz ki. Orada biraz prezident tutuldu, biraz belə narazı qaldı. Qayıtdı ki, xeyr, mən özümü kral saymıram. Mən icra strukturlarının, respublika icra strukturlarının rəhbəriyəm. Amma belə baxanda
biz başka şey görürük. Yani tek prezident tarafından yok, bizdə hər hansı bir məmur özünü kral sayır, hər hansı bir icra başçısı, hər hansı bir nazir və yaxud adi polis rəisi, JEK müdürü, kimə baxırsan, indi mən, yəni bu mənzil istismar sahəsi müdürü, fərqi yoxdur. Hər hansı bir, istər məktəb direktoru olsun, hər kəs olduğu yerdə kraldır. Özü bir söz də deyirsən, deyir ki, mən heç kimi tanımıram, heç kimi saymıram, geri gələndə elə böyük-böyük də deyir ki, məsəl üçün, indi vətəndaşlardan kimsə deyir, harası mən şikayət edəcəm, tutalım, prezidentə yazacaq. Mən prezident zat tanımıram, elə buranın prezidenti mənəm. Mən dəfələrlə belə şeylər eşitmişəm. Yəni, bu haradasa, nə deyir? Yəni, o deyimədə mən haqq qazandırmıram, o da nankörlükdür. Mən başa düşə bilmirəm. Onun üçün, bu anarxiyadır, bu diktatoradır. Başa düşmək odur ki, bayaq dediyim kimi, cəmiyyətin anormallığıdır. Yəni, heç kəs oturduğu yerdə, olduğu yerdə dərk eləmir ki, o orada niyə oturdu? O kimdir və niyə orada oturdu? Bu sualı özünə verib cavabını tapsa, heç vaxt o yoğurduğu, o cür münasibəti, o cür insanlarla rəftarı etməz. Mən də belə başa düşürəm. Tək olsun. Zəminə xanım, bu son vaxtlarda mən keçirəm sırf partiya məsələlərinə, bu dəqiqə buyurun, rəz, xardan istəyir, oradan sağlayın. Yox, məhz bu son vaxtlarda bu məsələlər bir bazı bizim siyasi aləmdə rezonans verir. Həm də elə xalq kütlələr arasındadır, deyim ki, bu maraqla izlənir. Çox qəribə bir məqam əmələ gəlir, onu demək istəyirəm. ACP və Müsavat arasında bir ara sülh bağlanmışdı. Yəni, ki, Rəsul Quliyev Azərbaycan Xalq Cəbhəsinin ümumiyyətlə də haradasa tənqid edirdi, haradasa nələrsə deyirdi. Bu yaxın vaxtlarda qarşı tərəf bu deyək ki, atəşkəsi pozdu. Yəni, sülhü pozdu. Neyinədir? Sülhü pozdu. ACP neyilədi sülhü pozdu? İndi mən deyəcəm. İlk öncə İsa Qəmbər, sonra Gülalı Aslanlı, dünən isə Rəsul Quliyevin Müdafiəsi Komitəsinin üzvü, İctimai Palatanın üzvü Vidadi Mirkəmal bildirib ki, Azərbaycanda mən statı oxuyuram, yəni ki, bu oxunmalıdır da. Azərbaycandan kənarda yaşayıb müxalifətçilik etmək çox asandır. Mühacirat həyatı ex-speakerin siyasi mövqeyinə ciddi ziyan vurur. Mən güman etmirəm ki, Rəsul Quliyev Azərbaycana gəlməsi müxalifətin gücünə çox da böyük güc ola bilər. Və artıq bu tipli çıxışlar, ACP nümayəndələri indi bu stat döyür, mən indi bunu özümdən o qeyd elədiyimdir. Bu tip çıxışlar ACP nümayəndələri edirlər, yəni var. Burada oxudumda kimlər eləyib, bu da indi sondakı... Hə, əvvəl mən ya siz elə oxudunuz, ya mən elə başa düşdüm ki, ACP sülhü pozdu siz dediniz. Açıq Cəmiyyət Partiyası. Yox, mən ACP demirəm sülhü pozdu. ACP sülhü pozdu. Yox, ACP sülhü pozmadı. Yox, ACP mən zəhərcəmdə... ACP sülhü pozdu. ACP sülhü pozmadı. Yəni ki, bu mətbuatda gedən də budur, deyilən də budur da, bu faktdır. Mən onu demək istəyirəm ki, ACP sülhü pozdu, yəni, bu, yenə də deyirəm ki, ilk öncə, indi bu müsavat deyil, İsa Qəmbər, yəni bunu, burada bu tip çıxışlar, ACP nümayəndələri də artıq bu tip çıxışlar edirlər. Mən sizdən neyi soruşmaq istəyirəm, çox özüm danışıb başarılmıyım sizin sözü. Nə baş verir, niyə görə belə? Qısqancılığı yanaşırlar Rəsul Quliyevin, elə bil ki, bu siyasi bir figur kimi Rəsul Quliyevə və bu Rəsul Quliyevin onlardan daha şanslı, onlardan daha güclü olmasından irəli gəlmir ki, bu bir növ axı, nəsə, burada elə bir paxıllıq, bu bizim xalqın, millətin için ömrü boyu yiyən bir his də var axı. Məsələ burasındadır ki, mən biraz geniş sizin sualınıza cavab vermək istəyirəm. Yəni, ilk orada o cümləni ki, deyirsiniz, yəni bu
Vidadimir Kemal'ın fikri. Vidadimir Kemal. Kenarda oturup muhalefetçilik evet. eylemek asandı. Birisi təəssüf ki, zaman zaman bizim tariximizi mən deyərdim ya bilməyənlər ya da bilməməzliyə vuranlar. Daha doğrusu mən ikincinin üzərində qaldım. Mən də ikincinin üzərində. Mən inanmıram ki, otumuz az da olsun. Bəli, yəni bilməməzliyə vuranlar özdə zaman gələndə özlərinə siz demiş hansı vəziyyətdə özlərinə sərf edirsə o cür danışmaq sevirlər. Yəni heç mən başqa şəxslərdən səhv gətirmirəm. Qəbri nurla olsun Məhəmməd Əmin Rəsulzadə. Allah rəhmət eləsin. Elçi bəyin də, Əbülfəzi Elçi bəyin də. Məkanı cənnət olsun hər ikisinin. Yəni bizə yenə niyə mən bu iki şəxsdən böyük şəxsiyyətdən söz açıram? Çünki həmin o insanların bugün özlərini davamçısı hesab etdikləri bu iki şəxsdir. Məhəmməd Əmin Rəsulzadə ömrünün hansı hissəsini mühacirətdə yaşayıbdır. Əbülfəz Elçibək həmçinin çox yaxın bir tarixdir ki, kələkidə oturub. Mühacirətdə yaşayır. Bəli, mühacir, öz vətənində. Mühacirə yaşayır. Yəni, o daha ağrıydı. Allah hər ikisinə rəhmət eləsin. Məsələ burasındadır ki, bu bizim ən belə deyərdim ki, unudulmaz tariximizdir. Və faciəli tariximizdir. Yəni, öz ömrünü, öz canını, bütün həyatının, ailəsinin, uşağının, bütün yəni, sülaləsinin həyatını bu insanlar deyək ki, təzik altında qoyublar. Yəni, ömürlərini onların da haqqı idi ki, istədikləri kimi vətəndə yaşasın. Əlbəttə bir vətəndaş kimi. Ancaq, yəni, mən bilmirəm, buna biz bir o tövbə demiş qədər mi deyək, yoxsa bunların vətən sevgisi mi deyək, millət sevgisi mi deyək, onlar bu yolu seçdilər. Və bugün də çox təəssüflər olsun ki, elə bir insanlar gəlib o onların yolunun davamçısı adını daşıyırlar ki, günlərimi ən azından danışanda onların ruhuna hörmət eləsinlər. Onların keçdiyi yola hörmət eləsinlər. Bugün onların yolunu davam etdirdikləri üçün hörmət eləsinlər. Və bu millətə hörmət eləsinlər. Heç olmasa özlərinə hörmət eləsinlər. Və hesab edirəm ki, Rəsul Quliyevdə adlarını çəkdiklərimdən Allah ona can sağlığı versin ki, onların həyata keçirə bilmədikləri müsavatı, bugünkü müsavatçılar onu özəlləşdirə bilməzlər. Nə də ki, cəbhəçilər Əbülfəz bəyi özəlləşdirə bilməzlər. Onlar hər ikisi millətə xalqın evladı olubdur. Bugün də Rəsul Quliyev bizim liderdir, amma Azərbaycan xalqının oğludur. Biz də onu özəlləşdirmək hüququmuz yoxdur, haqqımız yoxdur. Rəsul Quliyev. İnsanın necə? Yox, məsələ burasındadır ki, bunların yanaşması odur ki, ancaq Elçi bəydən Məhəmməd Əmin Rəsulzadədən bunlar haqlıdır danışmağa, bunlar müdafiə eləməyə haqlıdır, bunlar onların yolunu getməyə haqqı çatır. Rəsul Quliyevin yolunu getmək ancaq biz acıqlıçilərin haqqıdır, onun yolunu getmək, onu müdafiə eləmək ancaq bizim haqqımızdır. Çox təəssüflər olsun ki, bu elə bir göbut yanlış bir fikirdir ki, bunu cəmiyyətə elə sırlayıblar ki, Azərbaycanın dəyərli insanlarını, liderlərini, bugün yaşayanların da, yaşamayanların da hamısı bu xalqın evlatlarıdır, xalqın oğludur. Və xalqın da birbaşa borcudur ki, onları zamanı gəldikdə müdafiə eləsinlər, müdafiəsinə qalsınlar. Əgər Elçi bəyi, əgər Məhəmməd Əmin Rəsulzadəni, Əbülfəz Elçi bəyi bu xalq müdafiə edə bilməyibsə, qoruya bilməyibsə, vətənə gətirə bilməyibsə, onun arzularını həyata keçirtməyə kömək edə bilməyiblərsə, bu deməkdir ki, Rəsul Quliyevin də Azərbaycana gəlişinə bu xalqın müəyyən nümayəndələri mane olmalıdır. Onun gəlişində maraqlı olmamalıdır. Onun hüquqlarının pozulmasında onların haqqı o qədər yoxdur ki, o müdafiə qalmasınlar. Mən təəssüf edirəm ki, bu millət necə oldu ki, gəldi bu qədər, bura qədər gəlib çıxa bildi. Az öncə, təxminən bir an bundan öncə, təxminən bu stildə bir mövzuya mən ziyanlar formu ilə əlaqədər toxunmuşdum, yəni müsahibəmi oxudunuz. Bəli, orada da ziyanlar özlərini
həmin imza atma mərasimindən kənarda saxladılar. Yəni, görün, bizim ziyalılarımız bugündə, bizim partiya liderimiz İsa Qəmbər imza atmaqdan imtina elədi bugündə. Bizim bugün hüquqşünas Vidadi Mirkəmal bugündə. Bizim siyasi arenada özlərini təsdiq eləmiş, qabağa çıxmış insanlar bugündə. Mən başa düşə bilmirəm, nə oldu ki bu millətə bu qədər özlərini yadırğadılar? Məsələ burdadır ki, Rəsul Quliyevin Azərbaycana gəlişi Rəsul Quliyevə lazım deyil əslində. Bu mənim şəxsi fikrimdir, kimsə razılaşmaya bilər. Rəsul Quliyevin Azərbaycana gəlişi bu millətə lazımdır, bu dövlətə lazımdır. Rəsul Quliyev 1995-ci ildə Milli Məclisin tribunasından çıxışını eləyəndə bu millətə müstəqilliyin, demokratiyanın yolunu göstərəndə bu millət Rəsul Quliyevi müdafiə eləməli idi. 96-cı ildə onun istifasına imkan verməməli idilər. Bəli, Rəsul müəllimin özü etiraf elədiyi kimi yanlış idi onun istifası. Amma bu xalq onu qoymamalı idi istifa verməyə. Bugün də haq nahaq 17 ildir mühacirətdədir. Rəsul Quliyev bunlara birinci, mən yəni o primitivliyə yenmirəm ki, o şalı vermirəm ki, neyinirdi. Mən ancaq ziyalıya, siyasətçiyə, partiya liderinə yaraşan şalı vermək istəyirəm bunlara ki, Rəsul Quliyevi bugün müdafiə eləmək birbaşa sizin borcunuzu. Siz zaman gələcək tarix qarşısında cavab verməli olasınız. Hətta dünyanızı dəyişsəniz belə ruhunuz cavab verməli olacaqdır. Çünki Rəsul Quliyev 17 illik həyatını, mühacir həyatını bu xalqa, bu millətə görə yaşayır. Rəsul Quliyev də oturmuşdu dövlətin ikinci kursunda, indiki məmurlar kimi öz həyatını yaşaya bilərdi, onlardan da daha yaxşı, ailəsi, uşağı, sülaləsi ona yaxşı həyat yaşaya bilərdi. Tək Rəsul Quliyev mühacir həyatı yaşamır, onunla bərabər ailəsi bütünlüklə mühacir həyatı yaşayır. Bu haqqı, bu xalqa, bu liderlərə kim verirdi ki, onların Rəsul Quliyev Azərbaycan xalqına, dövlətinə görə mühacir həyatı yaşasın? Bunlar onun bura gəlişinə nəinki təkan vermək, müdafiə eləmək əvəzinə hələ gündə biri çıxsın, öz səviyyəsində hərəsi bir fikir söyləsin. Mən şəxsən həqiqətən də elə bir fikir tapmıram ki, həm sərhəddi aşmayım, həm də ki, elə onlara lazım olan sualı verim ki, siz bir özünüzü dinleyin, içərinizi bir dinleyin, vicdanınızın səsini dinleyin, görün doğrudan mı? Siz bu olmalısınız. Bugün sizin Azərbaycanın elə bir şəxsiyyəti üçün sizin verəcəyiniz sual, deyəcəyiniz fikir bundan mı ibarət olmalıdır? Üzəminə xanım, bir söz necədir? Mən adi bir şey qoyuram. Çox belə sadə, loru elə xalq el dilində, belə el yolunda. Müxalifətə, istərsə də bu dəqiqə Azərbaycan xalqına, mən demirəm ki, bu mübarizə, bu hakimiyyət hal-hazırda xalqın hakimiyyəti döyür. Xalq özü də bu hakimiyyətdən narazıdır. Bu hakimiyyətlə müxalifət hal-hazırda mübarizə aparır. Bu mübarizədə birləşmək lazımdır, güclənmək lazımdır. Ən azı buna görə Rəsul Quliyev bu müxalifətə, bu xalqa lazımdır. Çünki Rəsul Quliyevi tərəfdarları da var, Rəsul Quliyevin ardıcan gələnlər də var, Rəsul Quliyevin təcrübəsi də var. Yəni, bu birləşib bir platformadan hərəkət eləməkdən, bu xalq üçün nəsə eləmək lazımdırsa, bunu mən belə görürəm ki, o el gücü, sel gücü deyirlər də, bu Rəsul Quliyevi kənara itələməyə, Rəsul Quliyevi ardıca eləkələməyə, Rəsul Quliyevi zəiflər. Yox, bilirsiniz, bu birbaşa düşünülmüş məsələdir ki, Vidadi Mirkəmal Rəsul Quliyev hüquqlarının müdafiə komitəsinin üzvüdür. Məsələ burasındadır. Müdafiə komitəsinin üzvü olan şəxs ürünlərin belə bir fikirlər ortaya necə çıxa bilir? Yox, əgər bu fikir onun həqiqi fikri isə, düşüncəsi bu necə müdafiə komitəsi? Onda niyə müdafiə komitəsinə gəlib üzvü olurdu? Maraqlı burasındadır. Onda belə suçu kiminsə göstərişinə əməl edir. Digər tərəfdən, məsələ burasındadır ki, mən düşünürəm ki, yəni hər şeyin arxası, hər bir fikrin arxasında bir məntiq durmalıdır. Rəsul müəllim seçkilərə qatılmağını
bu il, yani 2013-cü ilin seçkilərində Azərbaycana qayıdıb seçkilərdə iştirak edib və iştirak edərəmsə, mən qalib gələcəyim iddiasındadır. Yəni, bu hər bir deyək ki, liderin haqqıdır ki, namizədliyini versin ya iddiasında olsun, öz fikrini söyləsin. Yəni, xalqa özünü namizədliyini təqdim eləsin. Amma məsələ burasındadır ki, 20 ildir 8 seçki keçirilir Azərbaycanda. Parlament seçkisi, prezident seçkisi. Bu 8 seçkidə gəlin görək. Bu liderlər ki, indi irad tuturlar ki, kənarda oturub müxalifətçilik eləmək asandır. Və bu, yaxşı, Rəsul Quliyev kənarda oturubdur. Deyək ki, sizin fikrinizə biz qoşuluruq. Yaxşı, siz neynəmişsiniz bu 20 ildə Azərbaycanda oturub müxalifət olaraq neynəmişsiniz? Bax, qoyun ortaya, tərəzinin gözünü kamil olun, sözü olmasın. Rəsul Quliyevin ən azından mətbuat vasitəsilə, internet vasitəsilə, kitablar vasitəsilə bu milləti heç olmasa maarifləndiribdir, bir. İkinci, Rəsul Quliyev burada hakimiyyətdə oturanda deyə bildiyi sözü, ən yüksək tribunadan dediyi fikri siz müxalifətdə oturub hələ bu günə qədər onun bir cümləsini deyə bilməmişsiniz. İsa Qəmbər zaman-zaman hər seçkidə deyib ki, biz bu hakimiyyəti yerində oturtacaq. Bəli, onun mənasını o özü dediyi kimi başa düşübdür, eşidən də başqa cür başa düşübdür, öz başa doğrudan da öz yerində oturtmuşsan İsa Qəmbər. Digər tərəfdən, 93-cü ildə hakimiyyəti kim verdi Heydər Əliyevə? Cəhbə? Xan cəhbəsi. 98-ci ildə kim verdi? Yenə müxalifət vermədi. 2003-cü ildə kim verdi? İsa Qəmbər vermədi. 2005-ci ildə Rəsul Quliyevə onun qurub, azadlıq qrupu yaradıb. Rəsul Quliyevin gəlişində aeroporta yox, bir otağa yığışıb, həmin liderlər yeyib, içib, ironiya ilə Rəsul Quliyevin gəlişini, fikirləri söyləyən kim idi? Və yaxud da ki, Rəsul Quliyev 2005-ci ildə azadlıq blokuna qoşulanda mən onun əleyhinə çıxdım. 2003-cü ildə İsa Qəmbəri dəstəkləyəndə mən yeni siyasətçi da onun əleyhinə çıxdım. Zaman göstərdi ki, bugün mən özümə elə sabıl deyirəm ki, yaxşı ki, mən əleyhinə çıxdım. Heç olmasa rahat nəfəs aldım. Digər tərəfdən, mən bugün burada müsahibə verməklə heç kəsi tənqid eləmək fikrində deyiləm. Sadəcə olaraq, əgər doğrudan da bu millətin, hamınız deyirsiniz ki, cəmiyyət belədir, yəni bizim yaşamaq haqqımız, hüququmuz pozulur, biz də yaxşı yaşamaq istəyirik. Hakimiyyət buradan gəldi, oradan gəldi. Elədirsə, niyə bu 20 ildə nəticə çıxardıb bir araya gəlmək istəmirsiniz? Bax, mən də elə onu və yaxud da ki, 98-ci ildə Əbülfəz Elçi bəyin vahid namizət söhbətinə qarşı çıxan kim oldu? Həmin İsa Qəmbər olmadı, oldu. O gündən bugünə də həmin o deyək ki, senarimi deyək, həmin situasiyamı deyək, həmin ideyamı deyək, davam eləmir. Hər seçkidən seçki, bugün cəmiyyətdə gedən prosesdə hər seçkidə bunlar baş verir. Hər kəs çıxır onu, tənqid normal bir şeydir. Yəni, sağlam tənqid işin irəli getməsidir və yaxud da ki, deyək ki, mən şəxsən sağlam tənqiddən qaçan adam deyiləm. Amma bunlar tənqid eləmirlər. Bunlar, o günü, hardasa bir 3-4 bundan qabaq, 92-93-cü ilin video material atılmışdı Facebook'a. Mən də onu paylaşdım. Siz təsəvvür edirsiniz bu bir neçə müsavatçı necə orada. Siz niyə tarixi təzəliyirsiniz, niyə bizə qarşı gedirsiniz, niyə siz bunu eləməklə nə məqsəd güdürsünüz? Mən bir cümlə deyim. Deyirəm ki, mən orada həmin o videonun əvvəlində, axırında bir cümlə əlavə eləməmişəm ki, sizin özünüzü 1992-93-cü illərdə gedən proseslərdə iştirakçıları özünü özünə təqdim edirlər. O hatırlasınlar ki, hansı səhvləri ediblər. Bəli, mən belə bir yaşadığım müddətdə, gənclikdən ahınlığa doğru, yaşlılığa doğru gedəndə insan bir fərq eləyir də ki,
daha gənc olanda elədiyi səhvi bir də təkrar eləmək istəmir. Yaşlı olanda elədiyi səhvi ağıllıq da eləmək istəmir. Bunların yaş üstündən keçirdi sadəcə onlara. Heç nəyi dəyişmək istəmirlər. Mən fikirləşirəm ki, bunlar hamısı planlı gedən işlər. Hələ belə də olmalıdır, belə də eləyirlər. Yox, məsələ burasında... Mən bir neçə dəfə də bu barədə fikirləşirəm. Yox, mən düşünürəm ki, bunların geriyə yolu yoxdur, ona görə. Amma, bayaq xalqdan danışdıq. Bilirsiniz, bu cəmiyyəti bugünə salan xalq deyil. Xalqı bu cəmiyyətə gətirib bu cürə sürükləyən hakimiyyətlə bərabər də o cür müxalifət. Bunu mən həmişə demişim. Ona görə də mənə elə gəlir ki, hər kəs bu il yerini bilməlidir. Bilməyəni, xalq yerində oturacaq. İnşallah, görək. Zəminə xanım, biraz söhbətimiz şirindir, uzanır. Mən deyərəm, uzanır, xətir şirindir, uzanır. Həm də ki, bu açıqlama gətirmək lazımdır. Bu proseslər yığılıb, qalır. Onun üçün burada, Mən istəyərdim ki, bir balaca konkretləşmə verir. Çünki bir sualımız da belədir ki, bu hərəkatını yaradan onun təsisçiləri indi əsas qüvvələrlə əməkdaşlıq etmək niyyətindədirlər. Mən bunu heç vaxt başa düşməmişəm. Kimdir o əsas qüvvə? Aris Soner, onu mən başa düşməmişəm və mən onları heç vaxt nə əsas qüvvə yox, heç yardımcı qüvvə də saymamışam. Amma onlar özlərinin ana müxalifət sayırlar, ata müxalifət, nə sənə sözüm onda deyil. Və əsas qüvvələr deyəndə AXCP və müsavat nəzərdə tutulur. Rüstəm İbrahimbəyov isə müsahibəsində bildirib ki, Milli Şura AXCP müsavat və el bazasında yaradılmalıdır. Sizcə bu o demək deyil ki, bu qüvvələr AXCP və onun lideri Rəsul Quliyevi proseslərdən kənarda qoymaq istəyirlər. Mən bu ilə tam razı döyürəm, mən öz fikrimi deyirəm. Yəni, mən tam müstəqil olan bir adamam, heç bir partiyanın üzvü də döyürəm. Mən yenə də deyirəm ki, mən el hərəkatını başa düşürəm, haradasa bir vətəndaş kimi dəstək edirəm və əsil el hərəkatı olsa, mən özüm də ona qoşularam, xalq hərəkatı olsa, mən özüm də ona qoşularam, gedərəm. Amma mən əsas qüvvələr deyəndə AXCP-nin müsavatı heç vaxt Azərbaycanda əsas qüvvə saymamışam. Yəni, o bildiyimiz vaxtlardan sonra, o parçalanmadan sonra, o partiyaların bölünməyi, bu əsas qüvvə də döyür, İctimai Palata da göstərdi ki, onlar əsas qüvvə döyür, İctimai Palatanın özündə gedən parçalanmalar və axırı gəldi, İctimai Palatanın əsaslarında 700-800 adam olurdu, indi heç orada 50-60 adam yığılır, ya yığılmır, bilmirəm. Nəsə, bu şəxsi mənim fikirlərimdir. Mən sadəcə olaraq bunu bilmək istəyirəm ki, Rüstəm İbrahimbəyovun fikri mənə. Məsələ burasındadır ki, yəni Rüstəm bəyin fikirlərini mən də oxumuşam. Rüstəm müəllimə mənim böyük hörmətim var. Mən yəni heç cürə ağlıma sığışdıra bilmirəm ki, Rüstəm İbrahimbəyov kimi bir şəxs yəni bu cəmiyyətin içərisində bir parçalanma notları. Ömrü boyu mən ondan qaçmışam, həmişə də ona gəlir. Yox, bilirsiniz, yəni bugün indi burada müəyyən adamların ünvanına tənqidlər mən söylədim. Amma bu o demək deyil ki, bunları proseslərdən kənarlaşdırmaq lazımdır. Sağlam tənqid, yəni, nəticə çıxartsa gəlsin. Nədən asılı olmayaraq, yaxşımızla, pisimizlə bu xalqın evlatlarıdır. Yəni, bizim içərimizdən çıxanlar, qabağa gələnlər bunlardır. Yəni, biz neyniyək ki, bu xalq neyləsin ki, daha doğrusu, biz deyəndə başqa cür səslənə bilər. Bu xalq neyləsin ki, şişirdib qabağa verdiyim onun alimi, lideri, rəssamı, kino rejissoru və ilaxır və s. Yəni, o seçilmişləri nəzərdə tuturam. Seçilmiş insanları haradasa gəlir-gəlir bu xalqın etimadını doğrusu. Götürüb atsın qırağa. Xalqın etimadı doğrultmur. Yəni, mənə belə gəlir ki, insan yoxdur dünyada. Rüstəm müəllim də burada, bu mənim şəxsi fikrimdir. Bu yanlış bir mövqeydir. Çünki Azərbaycanda bu dəqiqə elə bir məsələn götürəndə tək şəxsiyyət var ki, heç ona partiya lazım deyil. Digər tərəfdən, məsələn, elə deyək ki, sayca, üzvlərinin sayı az olan partiya var ki, kəmiyyətcə o sayı çox olan partiyalardan ekvivalent iş görə bilər. Digər tərəfdən, yəni nədən asılı olmayaraq, seçkiyə
bir neçə ay qalmış vaxtda belə bir deyək ki, mövqeyi ortaya atmaq, bu insanların, deyək ki, o seçilmişlərin, liderlərin, əsas o seçkini aparacı olan qüvvənin arasına pərakəndəli salmaqdır. Parçalanmadır. Ona görə də, yəni mən düşünürəm ki, bu yanlış bir mövqeydir. Və Rəsul müəllim də öz mövqeyini bildiribdir. Haqlı olaraq Rəsul müəllim də təbii ki, bunu heç cürə qəbul edə bilməzdi. Əgər biz qəbul eləmişsə, o heç qəbul edə bilməzdi. Və özünə hörmət eləyən Azərbaycanda, yəni doğrudan da bu il xalqın seçdiyi prezident olsun deyən, düşünən insanlar heç kəs onu qəbul eləməz. 50 nəfər bu 1992-ci ildir, 50 nəfərdən ibarət gətirdilər, Milli Məclis üzvü seçdilər. 50 nəfər gətirdi, 20 illik bu millətin boynuna bir təmsil keçirdi. İndi də yenə tarix mi təkrar olur, başa düşmürəm. Yoxsa, yenə də həmin 50 nəfərdən bir neçə nəfər fərqli adamlardır oradakılar. Qalan elə adamlardır. Həmin adamlardır. Ondan da digər tərəfdən də mən hesab edirəm ki, belə milli şuradansa, elə hər kəs namizədliyini versin, yəni o seçkiyə qatılsın, proses gedəndə o hər şey ələnəcək. Seçkiyə bir iki ay qalmış müddətə mənə elə gəlir ki, o ələnəndə hər şeyin yaxşısı üzə çıxacaq. Kimə səs vermək lazım olacaqsa, onu xalq biləcəkdir. Digər tərəfdən, Vidadi Mir Kemalın fikrinə qayıdıram ki, Rəsul Quliyevin, yəni Azərbaycana gəlişi, bu hansı ki orada mövqesini dəstəklədiyi qüvvələr ki var, onlardan, yəni Rəsul Quliyev gəlişi deyir, həmin qüvvəyə təkan olmayacaqdır. Yəni ona bir üstünlük verməyəcək. İndi mən deyirəm ki, hər kəs yadında saxlasın. 2013-cü ilin prezident seçkilərinə qədər Rəsul Quliyev gələcəkdir və seçkiyə gedən aparıcı qüvvəni Rəsul Quliyev toparlayacaqdır. Vidadi bəyin dediyi qüvvələr o qüvvənin içində olacaq, olmayacaqdır, onu zaman göstərəcək. Yəni, sağlam qüvvənin hamısı orada olacaq. Elə adamlar gəlib gələcək, deyəcək, o vaxtı mən başqa cür demişdim, siz başqa cür başa düşmüşsünüz. Sağlam qüvvələr hamısı orada olacaqdır. Və gəl, biz bu ilki seçkidə, buradakı fikrimizlə, uğurlar arzulayaq, bu xalq yazıqdır. Amanda bir əyim odur ki, bəli, bu xalqa elə bir seçim imkanı versin ki, bu xalq elə bir seçim etsin ki, növbəti 20 ili bu faciəni təkrar yaşamayaq. Amin. Mən bu arzulayam. Amin. Mən sizinlə müşərik, amma mən sonda bir dənə öz sözümü deyim, bazı ki, mən yenə də deyirəm ki, mən başa düşə bilmirəm bunu və əsas da başa düşə bilmirəm ki, bu məhz parçalanma... Çox sadədir onu başa düşmək. Özünüz dilinizdən... Yenə də parçalanma. Yəni, hər kimiz dedik, o parçalanmadan başqa bir şey xidmət eləmək. Axı, niyə? Axı, niyə? Bu xalq nə qədər bu? Sonda bir sual, Zəminə xanım, biraz da yenə deyirəm ki, söhbətimiz şirindir, vaxt uzanır. Bu yaxınlarda, deməli, Rəsul Quliyev Vaşinqtonda bir neçə görüş keçirir. İndi sizdən bunu mən soruşmasam bu düz gəlməz. Yəni, partiyanın lideri kimi bu cəmaatı da maraqlandırır. Mən biraz sadə dildə danışıram. Bu barədə nə məlumat verə bilərsiniz? Bir qısa açıqlama bu barədə edə bilərsiniz? Bu təbiidir, bu il seçkilidir Azərbaycanda. Yəni, o seçkiyə qatılacaq namizətlərdən, əsas namizətlərdən biri, mən deyərdim ki, birincisi Rəsul Quliyevdir. Ona görə də Rəsul Quliyevdə məlum məsələdir ki, Amerika Birləşmiş Ştatlarında yaşayır. Yəni, keçən ilin mayından, dekabrından başlayaraq Rəsul müəllim Avropa ölkələrində bir çox görüşlər keçirdirdi. Yəni, bu ilin özündə də bir çox yenə ölkələrdə o görüşlər keçirdirdi. Hesab edirəm ki, indi seçkiyə vaxt yaxınlaşdıqca bu məsələlər daha ciddi önəm kəsb edir.
O cümlədən Vaşinqtonda Rəsul müəllimin görüşlərinin keçirilməsi bu tam təbii bir təbii qəbul edildi. Və yəqin bilirsiniz, Fuad Ağayev də o görüşlərdə iştirak edibdi, yaxın vaxtlarda dönübdü Azərbaycana. Mənim bildiyim məlumata görə görüşləri çox müsbət, çox normal, yəni qani edici keçirilir. Çünki Amerika demokrat, yəni beşiyi adlanan super bir dövlətdir. Hesab edirəm ki, dünyada gedən proseslər, yəni demokratik proseslərin gedişində Amerikanın rolu böyükdür. Və Barack Obamanın bu yaxınlarda İsrailə gəlib orada verdiyi bəyanat da bəllidir ki, yəni artıq dünyada rejimlə vidalaşmaq lazımdır. Demokratiya ilə diktatura bir araya sığmaz. Hesab edirəm ki, Azərbaycanda olan proseslərdən də Amerika dövlətinin kifayət qədər məlumatı var. Azərbaycanda da bu il seçki ili olduğu üçün, yəni illərlə çalışıbdır ki, Qərb Azərbaycanda konstitusiya uyğun, qəbul olmuş, o müstəqil həyatı xalqa yaşatsın. Ancaq bunu görməyəndə, istər-istəməz onlar da diplomatik qaydada daim sözlərini deyiblər ki, Azərbaycanda bu demokratiyanı siz qazanmışsınızsa, müstəqilliyi qurmuşsunuzsa, demokratik dövlət yaşanmalıdır. Bu xalq bu demokratiyanı dadmalıdır və davamlı olmalıdır, yaşamalıdır. Bu davamlılığı göstərmədiyi üçün bu hakimiyyət. Hesab edirəm ki, yəni Amerika bu il bu seçkilərə biganə qalması düzgün deyil. Nəinki Amerika, demokratik dövlətlər, Avropa dövlətləri mənə elə gəlir ki, Avropa Şurası, ATƏT, bütün beynəlxalq təşkilatlar Azərbaycanda demokratiyanın bu il başqa nələrləsə əvəz olunmasına imkan verməməlidir. Və mən o ümiddəyəm ki, o düşüncədəyəm ki, daha doğrusu, Azərbaycanda doğrudan da bu il demokratiyanın qələbə çalacağına birinci xalq nail olacaqdır. Xalqın istəyini də Avropa dövlətləri dəstəkləyəcək. Yetər ki, xalq istəsin. Xalq istəyir, xalq istəyir. Yox, istəsəydi 20-di bu cür yaşamazdı. Yetər ki, xalq demokratik dövlətdə demokratik hüquqlarının pozulmaması şərtiylə yaşasın. Bunu xalq istəyəndə, bəli, Amerika gözümüzün önündə super dövlət kimi bütün dövlətlərdə, harada ki, xalq ayağa qalxırdı, öz haqqını, hüququnu tələb edirdi, orada ona dəstək olur. O nöqteyi nəzərdən hesab edirəm ki, Rəsul müəllimin bu görüşləri də, yəni nə şəxsi maraq daşımır, nə haradasa başqa liderlər kimi dedikodu yapmaq mövqeyi daşımır, sırf Azərbaycanda doğrudan da demokratiyanın qurulması üçün, yaşanması üçün, seçkilərin, azad seçki keçirilməsi üçün Rəsul müəllimin çabası, bütün çabası budur. Və hesab edirəm ki, ona da müəyyən qədər nail olubdur və inşallah da seçkidə də yekun olacaq. İnşallah. Zəminə xanım, maraqlı, gözəl, şirin söhbət üçün sizin minnətdarımızı bildirir. Gözəl açıqlamalardır. Mənə elə gəlir ki, tamaşaçılarımız üçün də maraqlı olar. Bir də çox sağ olun. Siz sağ olun ki, dəvət etdiniz. Siz sağ olun, çox sağ olun.